Mən Şamilova Xırda Həsən qızı, Şamilov Fəridin, Şəhid Şamilov Fəridin anasıyam. Mənim oğlum 2020-ci ildə noyabrın 8-i Xocavənd uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Şəhid olubdur. Sumqayıt şəhərində dəfn olunub oğlum. Ora qeydiyyatı olduğu üçün orada dəfn olunub. Mən üzr istəyirəm ifadəmi, yoldaşımdan ayrılmışam. 2015-ci ildə mən yoldaşımdan ayrıldım. Xəstə olduğuma görə mən başımda xəstəlik və epilepsiya xəstəliyi uşaqlarıma baxa bilmədiyim üçün atasına da yox, evdə qoydum, atasının evində qoydum. Yenə də kömək edirdim uşaqlarıma. Əlaqəm var idi, evlatlarımla ikisinin də əlaqəm var idi. Bütün yardımlarını, hər bir şeylərini kömək edirdim. Elə oldu ki, oğlum şəhid oldu. Ayılanda uşaqlar böyüydü, yoxsa böyüydü. Şəhid oğlum 17 yaşı var idi. Böyük oğlan idi. Ayrılanda 17 yaşı var idi oğlumun. Mənim əlimdə sübutlarım da var. Oğlumun şəkilləri də var. Bütün oğlumun şəkilləri, uşaqlıqdan böyüyənəcəm. Bütün şəkilləri məndə var oğlumun. Yəni 17 yaşına qədər? 17 yaşına qədər, bəli. Bax, oğlanlarımın şəkilidir. Bunu da atası hər yerə məlumat verir ki, mən uşağımı körpə olanda qoyub çıxıb atıb getmişəm. Yanlış məlumatlar veriblər hər kəsə ki, mən uşaqlarımı atmışam. Bax, mənim oğlumdur. Böyüyü 17 yaşında. Bu boyda uşaq mı olur atam? Bu boyda olur mu uşaq? 17 yaşında oğlandı. Elə oldu ki, bu ev məsələsinə görə mən Gəncə şəhərinə müraciət edirdim, icra hakimiyyətinə. Şəhid olandan sonra. Mənə oradan dedilər ki, siz heç yerdə qeydiyyatda deyilsiniz. Biz işte, mən o vaxt ailə quranda Bərdə şəhərində məni qeydiyyatdan çıxartmışdılar. Sumqayıtda da mənim yoldaşım qeydiyyata salmamışdı. Qeydiyyatsız idim. Mən oradan yaz müəllimi qəbuluna getdim, icra hakimiyyəti. Mənə dedi ki, get qeydiyyata düş, ya səni ev növbəsinə alacaq. Mən də getdim, bir xanım vardı, açıq deyirəm, burada mən heç bir yalan demirəm. Puluyla getdim, 250 manat verdim, qeydiyyata düşdüm. Özüm öz gücümə, uşağımın, hətta uşağımın qan puluyla. 250 manat hökumət, prezidentimiz çox sağ olsun, Mehriban xanımız çox sağ olsun, bizə sosial yardım edib. 500 manat, 250-si uşağın atasındadır, 250-si məndədir. O pulu verdim, özümü qeydiyyata saldım. Gəldim Niyaz müəllimlə xahiş elədim ki, Niyaz müəllim, mən qeydiyyata düşmüşəm, məni ev növbəsinə alın, Xəqani ilə ikisi. Mənə dedilər ki, get 3 il gözlə. Dedim, səbəb nədir, niyə? Dedim, belə bir qanun var. Yerimi dəyişdirdən 3 il gözləməlisən, mənə dedi. Dedim, mən necə gözləməliyəm? Bu uşaqla şəhid olanlar, döyüşənlər, Allah hamısının canını sağ eləsin. Qazilərə, Görənboy vətəndaşı, Daşkəsən vətəndaşına gəlib ev verirlər, şərait yaradırlar. Şəhid anası 3 il gözləməlidir qeydiyyatına. Bu sizcə doğrudur mu oğlum? Mənim fikrimcə bunlar nə ediblər? Mənim yoldaşımla bunlar, yoldaşımlara məktub göndərib. Oradan bıraq ki, bu ana yoxdur. Uşaqlarını atıb gedib yoxdur. Vab, uşaqlarına baxmayıb. İndi yəqin ki, paketin arasında mənim fikrimcə rüşvət qoyub verib. Mən belə düşünürəm. Rüşvətlə bu evi alıb. Məni ev növbəmi, qeydiyyatımı gecikdiriblər bunlar. Atasına veriblər. Atasına 3 otaq veriblər Sumqayıt şəhərində Abşeronundan. Heç bilmirəm hatırlətə, xəbərim yoxdur. Məni vermiblər. İndi mən sizdən xahiş edirəm artıq i̇cra dərəcədə. İcra başçısı mənə deyir ki, 3 il gözlə. 3 il mən oturum, nəyə görə gözləməliyəm? Anasının da orada yaşayırsınız. Mən indi Gəncə şəhərində kirayədə qalıram. Kirayə haqqında verə bilmədiyim üçün məni məhkəməyə veribdir, kirayədə qaldığım. Məni bir ay müddətində vaxt qoyublar ki, mən o evdən çıxmalıyam. Çıxım harada qalım? Gedim küçələrdə mi qalım? Mən hansı kirayə gedirəm qəbul eləmirlər. Deyirlər, mənim evin divarını deşməyin, şəkil vurmayın. Bu da mənim üçün çox çətindir oğlum. Mən də istəyirəm ki, mənim də öz evim olsun. Mən də uşağımın anayam. Təskin üçün bir rəsmini, nəsə bir cuşa yaradım. Hansı evə gedirəm kirayə? Valla deyirlər ki, vurma, evin divarı qopur, barısı qopur. Mənim üçün çox ağırdır. İcra hakimiyyətindən başqa isə müraciət edəmişsiniz. İcra hakimiyyətindən başqa Sosial Müdafiə Nazirinə onlayn olaraq məktub yazmışdım. Orada mənə cavab gəldi ki, şəhid ailəsi olaraq, şəhid ailəsi üzv olaraq sizə orada yaşamaq haqqı verilir, hüququ verilir. Siz mənə deyin görün, oğlumun verilindən evdə, həmən evdə. Hə, yoldaşınızla. Mən onunla bir evdə necə yaşaya bilərəm? Deyir, götür bıçağı bir-birimizə sox. Öldürün bir-birimizi. Yaşamaq olarmı? Siz mənə deyin. Onun ailəsi var, ailə qurub o insan. Mən necə gedib onunla bir evin içində yaşaya bilərəm? Ona görə sizdən xahiş edirəm, o ev geri götürülsün, iki otağı versin onlara, bir otağında mənim haqqımı versinlər.
Heç nə istəmirəm, ancaq öz haqqımı istəyirəm. Başqa bir şey istəmirəm hökumətdən, prezidentimizdən, Mehriban xanımdan. Xahiş edirəm, mənim hüquqlarımı bərpa etsinlər. Mən anayam. Uşaq dünyaya gətirmişəm. Uşaq böyütmüşəm. O cür qəhrəman igid evlad mən yetişdirmişəm. İndi ata çıxıb ki, uşağa mən baxmışam, mən böyütmüşəm. Ata ailə qurub ayrılıb getmişdi. Uşaq nənəsi ilə qalırdı. Atanın öz anası ilə. O ana ilə özüm baxmışam o uşaqlara. Ata ailə qurub başqa evə çıxıb getmişdi. O necə baxa bilərdi o uşaqlara? Necə? O uşaqlara mən zülümlə baxmışam. İşləmişəm özüm, Gəncədə işləmişəm. O uşağım, balaca oğlu, məktəb puluna kimi hər bir şeyini özüm təmin eləmişəm. Yəni, mən uşaqlarım atmamışam. Məcburiyyət qarşısında mən ayrılmışam. Mənim də məhkəmənin qətnaməsi də var. Hər bir sübutlarım var. Hamısı da doğru düzgün. Mən, yenə deyirəm, mən əgər uşaqlarımı körpə atmışamsa, mən heç vaxt, mən bu ekrana, heç insan üzünə çıxmardım ki, ayıbdır. Uşağımı körpə qoymuşam da onun atası baxıb, haqqıdır. Amma elə bir analara, yenə deyirlər, anasan, 9 ay bətnində saxlamsan evladımı. Ancaq burada mən hörmət qoyan yoxdur. Sosial müdafiə naziri anketliyinə onlayn danışığımız oldu. Danışdım bu haqqı hesabı. Dedi, get bir həftə gözlə, sən cavab deyəcək. O bir həftə, bu bir həftə. 3 aydır heç bir səs yoxdur. Heç yerdən. Tək ümidim yeri sizsiz. Əvəz müəllimdən, sizdən xahiş edirəm. Mənə köməklik edin. Mehriban xanım, sizdən xahiş edirəm. Prezidentim, sizdən artıq tərəzdə xahiş edirəm. Bir ana kimi, şəhid anası kimi mənə kömək edin. Mən də istəyirəm, mənim də evladım öz evi olsun. Öz şəkillərimi qoyum, anayam. İstəmirəm mən uşağımın şəkilləri qapıdan qapıya, oradan ora daşıyım. Əgər mən bu işimə baxmasa, haqsızlıq olsa, mən özümə intihar eləyəcəm. Bu sözü deyirəm, çünki qəbul edə bilmirəm. Edə bilmirəm qəbul ki, mənim öz dünyaya gətirdim evlad da, öcə yana oturaq. Bunu heç bir ana qəbul edə bilməz. Sizdən artıq dərəcədə xahiş edirəm. Ya mənim evimi bölüm verin özümə, ya da mən özümə intihar eləyəcəm. İnşallah. Yəni, hər şeyimi itirmişəm. İtiriləcək bir şeyim yoxdur mənim oğlum. İtiriləcək yoxdur. Ən gözəl varlığımı itirmişəm mən. Ən gözəl gözümün ilkini, oğlumu itirmişəm. Yəni, deyirəm, məcbur eləməsinlər. Əsəblərim pozulur. Özümdə malicə alıram. Özümdə epilepsi xəstəsiyəm, xəstəyəm. Məni məcbur eləməsinlər ki, nəsə edib. Bu icra hakimiyyətlərim biraz insafı olsun. Sizdən yenə xahiş edirəm. Mənə kömək edin.